Hal-hazırda Ordubad rayonunun Pəzməri kəndindəyik. Burada eyni adda şəlalə var. O şəlaləyə doğru gedirik. Maşınımız lap aşağıda saxladı. Çünki bura artıq çıxmaq mümkün deyil o maşından. Və piyada gedirik. Qrupumuzun bir qismi qabaqdadır artıq. Gedirlər. Bir qismi isə arxada qalıb. Bələdçimiz onları gözləyir. Pəzməri şəlaləsində gidək gedək maraqlı nə var? Nəhayət gəldik Pəzməri şəlaləsinə çıxdıq. Təxminən 3 kilometr piyada gəldik. Hiking elədik və bu gözəlliyi gəldik. Şəlalənin yuxarısında bizə, yuxarısından baxırıq. Amma aşağıdan da getmək olar. Təbii ki, bizim çoxumuzun ayaqqabılarının hiking üçün uyğun olmadığına görə bizim bələdçimiz bizi yuxarıdan çıxıb buradan bu nöqtədən seyr edirik. Ən güclü şəlalələrdən biridir bəlkə də. Çox gözəl şəlalə. Ətraf da dağlar, gözəlliklər. Yuxarıdan uşaqlarımız gəlməyə çalışırlar. Biraz da şəlalə. Lap yuxarıdan dağlardan gəlir və burada şəlalə formasında töküldükdən sonra aşağıdan çay kimi yoluna davam edir. Gəldiyimiz bütün yol boyu bu çayı görmüşük. Bura Pəzməri kəndidir. Bura qədər bir neçə kənddən keçib gəlmişik. Məşhur Kələki kəndindən də keçdik və bu çay elə Kələki kəndindən də keçir. Əsas Pəzməri şəlaləsindən yuxarıda balaca bir başqa bir Pəzməri şəlaləsi də var, kiçiyi. İndi o şəlaləni görməyə gedirik. O əvvəlkindən daha balacadır, amma onu lap yaxından görmək mümkündür. Ona görə uşaqlar ora gediblər, biz arxasında gedirik. Görək o şəlalə necədir. Gül çayları var oldu babım, çox gül çayları. Səsinə baxın. Ordubad dağlarında qəşəng yağışa da düşdük. Yağışda qayıdırıq. Gör, şimşək.